izləyicimiz, prospekt yolunun kənarında bir dənə gözəl həyətimiz çıxıb satışa, kupçalı. Gözəl belə kürsülü həyətimiz çıxıb satışa. Baxın belə gözəl həyəti var. Ev kombi sistemidir. Tam gözəl iki otaqlı ev, kupçalı sənədli ev axtaranlar ekrana yaxın əyləşsinlər. Baxın belə hamam sanuzeli var yekə. Yüngülvari evə kosmetik işlər var. Aboya ehtiyacı var. Baxın, burada həyət hissəsi var. Su çəlinə kimi hazırdır. Kürsülü. Gəlin daxil olaq evə. İki otaq. Dəyərli izləyicilərimiz, iki otaq gözəl bir ev. Prospekt yolunun kənarı. Heydər Əliyev prospekti, Av Parka yaxın bir ərazi, Bol marketin yanında. Burada yerləşir bizim qonaq otağımız. Burada da yerləşir bizim yataq otağımız. Tam təmirli. Yüngülvari təmirə ehtiyacı var. Aboya, kosmetik işləri. Baxın, burada da yerləşir mətbəx. Evdə nə görürsüz? Əşyalar hamısı qalır. Start qiymət 54 min manata. Real alıcı olsa ev sahibi tərəfindən endirim olunacaqdır. Kimin nə sualı varsa səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.